Həvəzxan və Gülyaz. İlqar müəllim, buyurun, başlayaq sizin fikirlərinizi öyrənməklə. Mən hər zaman oğlan oxuyanlarımıza heyrətlə yanaşmışam ki, qız tananlıqlarında necə gözəl məharətçəsinə, yəni o tananlıqlara qədər qalxa bilirlər. Əvəzxan, eşq olsun sənə, gözəl ifaya görə. Amma bizim ustadımızın adaşı, hə, Gülyaz xanım çox məharətlə, öz muğam parçasını çox məharətlə ifa elədi. Çox sağ olun, təşəkkür edirəm. Yəni, mən Gülyaz xanıma ürəyim ağrıyır indi, necə seçim eləyəcək? Hansı Gülyaz xanıma? Ustad Gülyaz xanıma. Ustad Gülyaz xanıma. Onların da bu məqamda işi çətindir. Mənim artıq, görürəm, həyəcanlıdır və ürək dirək vermək istəyərdim. Amma başa düşürəm ki, bir seçim etmək lazımdır. Təşəkkür edirik. Samirə xanım, siz nə düşünürsünüz bu çıxış haqqında? Əvvəla repertuar çox xoşuma gəldi. Bizim milli ənənələri, mentaliteti tərənnüm eləyən bir mahnı sözlərində var ki, yəni nişan alınca sənə yar demərəm. Bax, bu ismət, bu gözəllik, nə gözəl, bütün dünyaya bugün, necə deyim, nümayiş olunur. Hiss etdim, doluqsunduz elə bil. Doluqsundum, çünki öz o yeni adım və maqlarım yadıma düşdü. Və ifalar həqiqətən də hər iki ifa bizi məni vali elədi. Bizi, mən elə bizi də, bəli, mən öz yerimə danışmalım ki, mən bilmirəm, kaş qaydalar dəyişərdi, kaş, məsəl üçün, ustadın yerinə mən seçərdim, amma mən seçsəm, çalışardım zəifi seçim. Məsəl üçün, tutalım ki, mənə imkan verilib ki, ustad deyil, digər ustad, öz ustadı deyil, komanda rəhbəri deyil, digər ustad. Amma mən yanımda zəif iştirakçı görmürəm. O iş burasıdır ki, mənə bu ixtiyar verilsəydi, mən onu fikirləşirdim. Görəsən, mən hansını seçərdim ki, rəqibin komandası zəiflərdən ibarət olsun. Mən burada zəif görmədim. İkinizə də alqışlar. Samirə xan, bəlkə başqa vaxt, başqa kanalda, başqa şovda, amma bizim yarışmada belə bir fürsət yoxdur, belə bir qayda yoxdur. Təəssüf. Seçimi də fikirlərindən sonra ustad özü eləyəcək. Güləz xanım, sizi alqışlayaq. Göz yaşlarına deyəsən qərq olmuşsunuz. Çox çətin bir seçim olduğu artıq hiss olunur. Amma öncə buyurun, qarşı durma haqqında danışın. Mən durum gedim, siz seçin. Kaş elə olaydı. Amma inanın, Gülyaz xanım, mənim ümidimə qazı, mən zəifi seçmək istəyərdim həqiqətən. Onu artıq şübhələrim. Amma zəif də yoxdur axı seçim. Bugünləri ən zəif bənd varsa burada, o da bizik, münsiflər heyəti. Çünki siz bizi əzdiz, sıxdız, göz yaşlarına qərq elədiz. Azər mənim, zatən həyəcanlıyıq, siz də. Bəs mən. Sən belə şeylər bilməz. Söz tapmıram. Yəni, biz məşqlərdə çox əziyyətimiz oldu. Qəzəl seçimində, muğam boğazlarında. Gülyaza iradlarım çox olurdu ki, ayağı düz elə, düz elə. Çünki hər ikisinin üzərində Gülyanağın da mənim də əməyim var. Bizim balalarımızdır. Həqiqətən görmədən seçimlərdə mən tanımamışdım. Əvəzxan yeni qəbul olubdu. Gülyazda uşaq vaxtından adaşımı tanıyıram. İndi pis çıxılmaz vəziyyətdəyəm. Gülyazı çıxarsam, deyəcəklər, paxıllıq elədi ki, ikinci Gülyaz səhnədə olmasın. Mən yetim, mən nağayrım bax. İndi Əvəzxan çıxarsam, deyəcəklər, Azərbaycanın qazisini çıxartdı. İndi mən nağarım bax, mən gör nə durumdayam. Doğrudan hər ikiniz yaxşı oxudunuz, gözəl oxudunuz. Mən hiss elədim bir iki şey ki, ay Gülyaz xanım, onları bu qarşı durmaya siz salmışsınız da. Özünüzü çətin vəziyyətə salmışsınız. Vallahi tanımayı dönmüşəm. Yox, bu qarşı durmaya onları siz qarşı qarşıya gətirmişsiniz. Nəcə bunları doğrudan, Gülyaz xanım. Baxın, mən muğamda seçim, seçim. Gəlin əsas məsələyə. Yox, mən seçə bilməm. Mən bəhanələr gətirirəm. Bu çıxışlar, bu danışıqlar sizi seçimdən azad eləməyəcək. Ona görə də gəlin bu həyəcanlı dəqiqələri bitirək və seçim edək. Dostlar, nə qədər çətin də olsa, amma seçim vaxtıdır. Güləz xanım,
Sadəcə bir ad bizə yetər. Növbəti mərhələyə kiminlə davam edirsiniz? Başqa heç nə deməyə bilərsiniz. Onsuz da kifayət qədər çətin vəziyyətdəsiniz. Yalnız bir isim. Mən gələm tura. Yenə də deyirəm, çox işlərimiz olacaq bu cütlüklə, çox davam eləyəcəm. Möhtəşəm fikirlərim var. Biri çıxan küsməsə, inanmıram küsələr, çünki olan mənim balalarımdır, övladlarımdır. Və mən gələn tura deyirik də, necə deyirik, gələn dəfəyə, növbəti tura, növbəti mərhələyə mən Əvəzxanla gedəcəm. Əvəzxan Əzizov, bu döyüşdən də qalib ayrılırsınız. Əvəzxan, təbriklər. Gəl sənə ötüm, qəhrəm var. Can, sənə bir var. Var olur. Həmişə qalib olur. Mən bilməyənlər üçün də xatırlatmaq istəyirəm. Bizim Gülyaz Həsənzadə bir neçə il bundan öncə Səs Uşaqlar layihəsinin iştirakçısıydı. Və xeyli irəlləmişdi. Və o, artıq Səs Azərbaycan doğma nəğmələrə müraciət etmişdi. Məncə, hər şey bura qədər əlaydı. Güləz, buyurun, söz sizdədim. Mən bundan əvvəl Səs Uşaqlar layihəsində əlimə mərhələsində kimi getmişdim. Düşünürəm ki, bu yarışmada, yəni bu yerə gəlməyimin səbəbi məhz əlimə mərhələsindən keçməməyim idi. Yəni, düşünürdüm ki, əlimə mərhələsi nədir ki, mən onu atlaya bilməyim, keçə bilməyim. Ona görə də bir daha da özümü toparlayıb bu yarışmaya qatıldım ki, bu mərhələlərdən keçməyi bacarım. Və indi heç həvəsdən düşməyib, yenə də yoluma davam edəcəm. Bu mənim birinci məqsədimdir. Bax, hələ mən bunu soruşmaq istəyirdim, amma nə yaxşı ki, özünüz dediniz. Gələn dəfə isə mütləq finalı hədəf qoyun. Bəli. Yenidən görüşərik. Gülyaz üçün gürültülü alqışlar, dostlar. Mən qurban olum, sənə mən, kuklam, sənə qurban olum, söz verirəm, səni popüler eləyəcəm, deyəm mən, ikinci Gülyazı məşhur eləyəcəm, mən söz verirəm, canım mənim, kuklam. Ağlattın məni. Mən də ağladım. Gülyaz, yolun daim açıq olsun, uğurlar.